Hər vaxtınız xeyirli və uğurlu olsun değerli dostlarımız. Gəldik biznesin tam mərkəzindəyik. Sizi salamlayırıq və yaxın 2 saat ərzində iş dünyasının da nəbzini tutmaqda davam edəcək. Biznes mərkəzi Sahibkarlar Klubumuza məxsus eyni adlı radyo proqramımız başladı və mikrofon önündə mənəm Rüfət və biz saat 2'ye qədər değerli dostumuzla bu işin ustasıyla, peşəkarıyla biz söhbət aparacağıq. Söhbətimiz bədən dilinin biznesdə rolundan danışırıq. Çox önemli bir mövzudur bədən dili və bədən dili artıq onu təlimlə gedənlər var, öyrənənlər var. Bədən dili əksikliyi olan adamlara deyirlər ki, bax bu kimi detallar sizdə azdır deyə siz həm satış edə bilmirsiniz, həm marketinq edə bilmirsiniz, həm də ümumiyyətlə biznes çevrəsində öz yerinizi tapa bilmirsiniz. Bəli, çox önəmlidir. Bəzən bədən dilinin uyğunluq və uyğunsuzluğu dilən bir hallar baş verir ki, hansı zamanı hətta göz kontaktından tutmuş əl hərəkətlərinə qədər, gülümsəmə effektindən tutmuş qarşındakı insanla bədən dili effekti üzrə səmimiliyi yaratma prinsiplərinə qədər bunlar çox önəmlidir və çox xırda detallardır. Kimisi bəlkə bunun nə qədər fərqinə varmır və yaxud da yine biz deyirik, deyir ay qardaş gülmək də bunun bədən dilinin nə əlaqəsi var? Mən gülmək istəmirəm, niyə gülməyim? Yəni belə yanaşanlar da var. Bu formatı əks etdirənlər də var. Bizim ərk etdiyimiz biz iş adamı dostlarımız var. Maşallah çevrəmizdə iş adamı dostlarımız çoxdur. Və ərk etdiyimiz insanlar bəzən bizim olduğumuz tədbirdə ucadan daha çox o səs tonunu bildirməsi və yaxud da qarşısındakı ilə etdiyi jestlər, əl hərəkətləri falanlar. Mən bəzilərini demişəm ki, bax bunlar deyil də. Misal üçün bir kəslə danışarkən səmimiyyətin hələ qurulma tempində əlin onun çiyin üzərində olması bu artıq biraz qarşındakını qıcıqlandıra bilər. Bəlkə də yarana biləcək o isti effekti səndən qaçıra bilər. Və yaxud da ki, indi tanıdığın bir adama müraciət formasını unutmağın və nəzakət etik qaydalardan kənarda çıxmaq, bunlar çox belə deyək də ciddi və incə məqamlardır. Hətta sizin hərəkətləriniz belə qarşıda baş tuta biləcək biznes əlaqələrinizin belə qarşısına bir X işarəsi gəlib keçirə bilər. Siz özünüzü nə qədər şirkətinizi tanıtırsanız da, nə qədər bu barədə bilgiləriniz olsa belə qarşındakını qıcıqlandıracaq bir xırda bir addım mənim də başıma gəlib. İndiyə qədər də axtarırlar, hələ də tapa bilmirlər məni. Nə baxımda? Çünki mən onlara o fürsəti daha dəyərləndirmə etməyəcəm. Çünki o həddi aşmaq söz yox ki, bəlkə də bilməzdən olub və yaxud da ki, bu işi bilməzdən olub. Amma elə insanlar da var ki, fikir vermirlər. İş dünyasındadılar, dostlarımızdır. Deyir, mən buyam, mənim xarakterim budur. Bəzən elə insan var ki, deyir, davranışda mən çox kobud rəftarım var və hətta komanda daxilində bu kimləsə ikili görüşmədə deyil. Yəni bu bədən dili kollektiv arasında olandır. Əməkdaşlar, şirkət əməkdaşları arasında olanda da bu effektini göstərə bilər. Adicə bir iclas zamanı sevirik axı toplantıları. O iclasdayan 5 saat. Və həmin bu toplantılar vaxtı da bu özünü müdir və yaxud da ki, hansı bir səlahiyyətli şəxs qismində, CEO qismində, yəni işin sahibi qismində də bu özünü göstərə bilər və bəzən elə insanlar var ki, qohumdur, tanışdır, çalışır. Bir də görsən eşidir ki, həmin adamı işdən çıxıb soruşur, deyir, yox, mənki orlu mənlik deyil. O müdürlə mən işləyə bilmərəm, o filan kəslə mən işləyə bilmərəm, oranın kollektividir. Elə bir asandır bu kollektiv qurmaq və onu davam etdirmək. Bəzən bizə elə gəlir ki, şirkət qurmaq çox asandır. Amma şirkətin qurulması bəli, MMC kimi çox rahatdır. Nizamlama kapital qoyursunuz, çox cüzi məbləğ. MMC açırsınız bir günə, 2 günə. Hə, əsas onun sistemləşmədir. Əsas o komanda ruhunu aşılamaqdır. Əsas o əməkdaşlığına o diqqəti, o bədən dilini və danışacağımız dili aşılamaqdır. Biz bugün bundan danışacağıq və bədən dilinin indi əsas istiqamətlənməmiz biznesdə roludur və biznesə, şirkətlərə, şirkət əməkdaşlarına və biznesdə bədən dilinin rolu bir kəsin fikri bilirsiniz də, bir face, onun şirkətin imicidir. Mən gedirəm, özümü necə aparsam, artıq hər kəs biləcək ki, bu klubdur. Bəli, mən Rüfət Nadirinin yaxud da bizdən bir əməkdaşımız getsə, biz özümüzü necə aparsanız artıq bizim apardığımız təəssürat bir klubumuzun, işimizin, hansısa bir şirkətimizin effekti olacaq və deyəcəklər ki, deməli Rüfət də bu formadadır, bunun klubu da bu formadadır. Bax belədir. Bugün biz dəyərli dostumuzu çağırmışıq. Bu barədə mənim bildiklərim bu qədər, amma bu barədə həqiqətən də işinin peşəkarı olan dostum, mən uzun müddət idi ki, onun hansı ki təlimlər keçdiyi yerlərə, seminarlar keçdiyi yerlərdə məlumatlar əldə edirdim və mütəmadi olaraq da YouTube üzərindən izləyirdik və bizdə yaxşı olar ki, belə YouTube məsələlərinə daha çox baxaq
Anar qardaşımız indi təqdim edim, sonra əlavə edəcəm. Bizim Qlobal Bədən Dili Akademiyasının rəhbəridir və bu Qlobal Bədən Dili təkcə bədən dili funksionallığı yox, həm də biznesin, bir şirkətin biznes satışını, onun marketinq əllərinə dəstəkdir. Bugün marketinq əllərini, elə belə alətləri hər kəs bacarmır onu ehtiva etmək, amma Anar qardaşımızın komandası, özü, şirkəti bunu edir və həm biznes sahəsi üzrə deməli təlim işini çox mükəmməl həyata keçirir. Anar Heydərov bizimlə bərabərdir. Anar müəllim, xoş gəlmisiniz. Xoş gördük. Çox Necəsiz? Əlayam. Adətən bədən dilinə bağlı dedikdə banal mövzuları eşidirəm. Bəli. Amma siz çox belə maşallah bir kifayət qədər bilgili insansınız. Bu məni həqiqətən motivasiya edir. Çox təşəkkür. Bilgili bir insanla danışmaq mənə iki qat zövq verməyə başlayır. Çünki artıq belə banal və yaxud belə sıravi suallar eşitmirəm. Daha peşəkar, daha altyapılı suallar eşidirəm və bu məni belə deyim motivasiya edir və çalışıram onda daha da belə iki qat efor verim və bilgilərimi paylaşmağa çalışıram. Çox təşəkkür edirəm. Və çox böyük təcrübəyə də maliksiniz. Həm sizin yerli və beynəlxalq təcrübəniz var. Bu sahədə ondan bundan deyil, sırf özünüz oxumuş və bu diplomu sahibi olan insansınız və bu çox üstünlükdür. Biz sizin bayaq indi həmin məsələyə qayıtmaq istərdim ki, bizim sosial media üzərində bəzən deməli fikirlərimiz nəyə əsaslanır? Bax, adicə bizim istər müxtəlif sosial media üzərindən, TikTok üzərindən, Instagram və LinkedIn, Facebook. Bilirsiniz də hər birinin özünün funksionallığı var. LinkedIn-də özünüzü heç vaxt TikTok-da kimi də apara bilməzsiniz. Çünki oranın kontenti də fərqlidir, baxışı da fərqlidir. Platform özü-özündə fərqlidir. Amma bizim üçün faydalı nə ola bilər? Bax, biz sosial mediadan istifadə edirik. Amma bəzən düzgün deyirik ya, düzgün istifadə edə bilmirik. Bax, budur məsələ. Bax, Anar qardaşımızın çoxlu YouTube üzərindən bədən dilinə bağlı fikirləri var. Baxıram, çox əziyyət çəkir komanda və bizi maarifləndirmək üçün, hər birimizin. Amma orada bir başqa bir cəmiyyətimizə faydalı olmayan bir şey olsaydı, insanlarımız onun baxışları en qədər olardı. Amma bugün faydalı olan mövzular var ki, biz onların daha çox paylaşmalıyıq. Biz onları daha çox dilə gətirməliyik. Onlar bizə təkcə Anar müəllimin timsalında demirəm. Bugün o qədər cəmiyyətimiz üçün faydalı olan, bax, biznes təlimləri, biz niyə çox paylaşmırıq bunu? Biz niyə bunları çox qabartmırıq, irəli gətirmirik? Söz yox, tənqid edərək özümüzü tənqid edərək təlimə də gedirik, sahibkar təlimə də gedir, öyrənir də, qeyri-peşəkar maliyyə mühasibatlıq işində bilir artıq, idarə etmə işini başlayıb artıq onu öyrənməyə. Bu kimi nüanslar var. Amma hələ də öyrənmə tempində, bu məsələdə sosial medianın bu imkanlarından bizə verdiyi faydadan istifadə etmirik. Biz ancaq gözləyirik ki, üzr istəyirəm, kimsə orada nəsə bir qalmaqal olsun, biz onu paylaşaq və bundan da oradakı rəylər də bilirsiniz də fikirlərin biri bir qəpikdən olur, sonra həmin məsələlər və çox belə gülünc bir vəziyyətə gətirib çıxarır. Amma mən öncəliklə bax, sizin bu sahədə kifayət qədər həm saytınız var, həm YouTube üzərindən çoxlu paylaşımlarınız var. Yəni bizim insanımız bu kimi cəmiyyətimiz üçün faydalı olan hazır кейslərə birinci sırf hələ mövzudan kənar. Niyə bu qədər çox maraq göstərmirik? Okay. Məni sevindirən bir tərəf var. Mən bu mövzuya artıq 2-ci ildir ki, davam edirəm. Mən Rusiyada təhsil almışam kinetik intellekt üzərində və kinetik image məktəbinin Azərbaycandakı səfiriyəm və həmçinin bundan sonra da Amerikada dünyanın bir nömrəli John Navarro Akademiyasını demək olar ki, bitirmişəm. Və məni sevindirən tərəflərdən biri budur ki, insanlarımız buna çox ciddi maraq göstərməyə başlayıb. Həm peşəkar formatda, yəni biznes cəmiyyəsində olan insanlarımız, həmçinin belə sıravi insanlar və müraciətlərdən anlayıram ki, artıq insanlar belə deyək də öz self-management deyək də özünün idarə etməsinə, öz brand image-inə demək olar ki, artıq qiymət verməyə başlayır və buna pul xərcləyirlər. Mən artıq belə deyək, CEO-ların müraciətlərini görürəm, icraçı direktorlarını görürəm, departament müdirlərinin müraciətlərini görürəm ki, və mən onlarla sözsüz fərdi məşğul oluram. Onların bədən dilinin rəndələnməsi deyək, kinetik təhlillərini deyək və onlar artıq anlayırlar ki, sənin belə deyək də hard skills, yəni sənin bilgilərin, sənin təcrübən bəlli bir mənada sənə kömək olur. Amma sən bunu mövqələndirə bilmirsənsə və ya siz çox gözəl vurğuladınız, sən bunu təqdim edə bilmirsənsə, bu heç bir fayda verməyəcək sənə. Çünki ümumiyyətlə alqı-satqı prosesi mən 16 ilə yaxın satış idarə etmə sahəsində top pozisiyalarda işləmişəm. Həm Azərbaycanda, Gürcüstanda, Özbəkistanda, Qazaxıstanda, hətta uzaq Monqoliyada belə bizim brend işlətmə təcrübəmiz olub.
baxın, biz başa düşürük ki, satış ilk mövzuda insanın enerji mübadiləsi ilə başlayır. Bəli. Yəni ümumiyyətlə səndən satın alan insan birinci olaraq səni satın alır, dırnaq içərisində, ondan sonra sənin təqdim etdiyi məhsulu satın alır. Və məni sevindirən tərəflərindən biri odur ki, məsəl üçün mən indi Azərbaycan ən öndə gedən şirkətləri ilə bu dəqiqə çox sıx təmasdayam və işləyirəm. Onlar bunu anlayırlar və buna artıq investisiya yatırırlar. Yəni böyük məsəl üçün əsasən B2B sahəsi, yəni korporativ satış şöbəsinin əməkdaşlarını müraciətləri olur bu sahə ilə bağlı. HR əməkdaşları. Yəni ümumiyyətlə HR-lar, yəni insan qaynaqları ilə məşğul olan insanlar bədən dili mövzusunun ilkin bazislərinin bilməsi lazımdır. Çünki onlar insanı ilk dəyərləndirməklə başlayırlar. Yəni onların rekrutinqi ilk dəfə CV-dən sonra onların namizədlərin otağa girməsi ilə başlayır və onların ilk teması başlayır. Yəni ön yargıların kənara qoyulması, yəni ümumiyyətlə belə bir məqam vurğulayım sizə, nəyə görə HR-lar? Dünya ümumiyyətlə bədən dili protokolunda belə bir anlayış var. Əgər söz və bədən dili bir-birinə ziddiyyət təşkil edirsə, dünyanın istənilən güc strukturlarında, məhkəmə sistemlərində önəm verilir bədən dilinə. Bu belə teoriyadır. Yəni 2 = 4 kimidir. Protokol, yəni ziddiyyət, discrepancy deyirlər ona. Əgər discrepancy əmələ gəlirsə, sözlərlə və bədən dili ilə, tutaq ki, adam dili ilə hə deyir, başı ilə yox deyirsə, onu dinləyən peşəkar ekspert daha çox yoxa meyilli olacaq. Çünki sözlər çox rahatlıqla yalan danışıla bilər, amma bədən dilindən yalan danışmaq üçün sənin bir ciddi təlim görmən lazımdır. Çünki insan beyni 3 hissədən ibarətdir. Birinci beynimiz reptil beyin, sürüngen beyin, hansı ki bizim həyatda qalma və çoxalmağa cavabdeh olan beynimizdir. Limbik beyin bizim bütün emosiyalarımıza cavabdeh olan bir beyindir. Və neokorteks bizim ən cavan beynimizdir, hansı ki bizim ağlımıza, intellektimizə cavabdehdir. Cəmi 200 min il yaşı var onun, çox cavandır. Və bizim həyatımızın demək olar ki 70-80% bizim iki beynimiz üzərində, yəni reptil beyin və limbik beyin üzərindən formalaşır. Və buna görə də biz həyatımızın böyük qismində olan qərarlarımızı emosional, hissiyat, enerji üzərindən veririk və ən sonunda ağla müraciət edirik. Hətta siz prezidentlərin görüşlərinə də baxsanız, fikir verin ki, vacib görüşlər onlar şəxsi görüş zəminində edirlər. Yəni bu qədər texnologiyanın inkişaf etməsinə baxmayaraq onlar fiziki görüşürlər və həmin o bədən dili emosiyalarını bir-birindən hansı vəziyyətdə alırlar və hətta onların privat görüşləri ona görə olur ki, yəni bədən dillərindən verdiyi ismarcıları kənar ekspertlər oxuya bilməsinlər. Hə, bax görürsüz, onu mənim də hərdən diqqətimi çəkir ki, bax süni intellektin inkişaf etdiyi 21-ci əsr dönəminin belə video formatlı olduğu, onlayn bütün işlərdə onlayn prosesdən olduğu bir şəraitdə baxın bu prezidentlərin görüşü belə nə ki prezident, hətta şirkətlər rəhbərlərinin görüşü belə, biliyorsunuz iri şirkət holdinglərinin rəhbərləri görüşü belə vizual formada olmasına daha çox önəm verirlər və yaxud da ki elə əməkdaşlıqlar var ki bizdə də olub fikir bildirmiş ki, bəli bunu biz istəsəniz sizə rahat olması, əslində biz deyirik ki qarşı tərəfə rahat olsun deyə bunu biz onlayn da keçirə bilərik. Yox, bizim əməkdaşlığımız çərçivəsində biz bunu görüşəcəyik. Hətta mən bir dəfə bir şirkətdən soruşdum bunu, Ərkana soruşdum ki, yəni bizi dəvət etməyinizin məqsədi, dedi biz sizi tanımaq istədik. Sizin ümumiyyətlə üz dizgilərinizdən danışdığınız bizim telefonda olan müzakirəmizin 50% idisə, biz artıq 80-90%-ni tapmış olduq və sizin danışığınız sizin dediyiniz fikirlərin üst-üstə düşdü. Hə, yəni deyir ki, telefonda biz bunu ala bilmirdik. Hətta onlayn olsaydı belə biz bunu ala bilməyəcəkdik. Yəni o fikri məndən dedilər. Bəli. Çox vacibdir. Çünki sən o enerjini telefonda, o üz mimikalarını, o hərəkətləri sən ölçə bilmirsən telefonda. Yəni bəlli bir mənada təsəvvür edə bilirsən, yəni də gözündə canlandıra bilirsən. Amma bariz nümunə olaraq bu insan daha çox konflikt ab-havalıdırmı, daha çox ümumiyyətlə belə deyək də fokus nöqtələri hardadır, ümumiyyətlə gərgindirmi, gərgin deyilmi? Yəni siz tutaq ki, bir neçə milyonluq müqavilə bağlayırsınız, amma görürsünüz ki, yəni müqavilə bağladığınız insan çox gərgin bir insandır və sən burada gələcəkdə düşünə bilərsən ki, mən bir neçə milyonluq müqavilənin zəminində mən bu ilə bir müddət işləyəcəm və bu adam sabahları bir bəlkə boşa düşdükdə hansı ifadələr verə biləcək, necə özünü aparacaq? Yəni ümumiyyətlə
çox mövzular, bir neçə milyonluq mövzular həllində bədən dilinin həyati əhəmiyyəti var. Bu yaxınlarda böyük bir iş adamı müraciət etmişdi ki, biz xarici gedəcəyik və mənim görüşüm olacaq. Orada bir neçə milyonluq bir görüşdür. Mən istəyirəm, bu görüşə çox hazırlaşım və biz 3 saata qədər həmin bəylə çalışdıq və açıqca sizə deyəcəm, biz nəyə anladıq ki, insan həqiqətən də bu mövzuya gəlib varması, gəlib buna çatması, onun nə dərəcədə dünya görüşü açıq olduğu bir insanlığını göstərir. Çünki əgər buna gəlib çatıbsa, bədən dili də nə var ya, o necə durub oturmağı güya biz bilmirik. Dədə babamız görməmişik. Yəni babamız bədən dili uzman olub. Yəni bu mövzular biraz cahil düşüncələridir, amma yəni biz baxırıq ki, dünya siyasi liderlərinin hər birinin demək olar ki, komandasında bədən dili üzrə ekspertlər var. Hətta bizdə bəzi nələr olur, bədən dili söhbəti olanda və bu cür mövzular olanda, bunlar bizə gəlmədi, bunlar bizə Avropadan keçmədi. Yəni bizim yanaşmamız, amma halbuki yəni əvvəllər bunu dədə-babalarımız etməyib, o deməkdir ki, bizdə olmayıb. Əslində yanaşma bəlkə də o vaxtda olub. Məncə olub. Yəni bizim dədə-babalarımız olub. Bəli, onu etməyiblər və yaxud onu aşılamayıblar və bizim indiki dönəmimizə gəlib çatmayıb. İndi biz onu edirik və bizə qəribə gəlir və sanki biz bunu hardansa götürülmüş kimi görürük ki, biz indi neyə normal gülməyəkmi, indi oturaq gülüşümüzünmü, bizə ölçüsü mü götürüləcək? Yəni belə bir fikirlər səslənir, çünki biz də bunu eşidirik. Yəni belə başa düşdük ki, Anar müəllim, bədən dili sözlü ünsiyyətdən daha vacibdir və daha öndədir. Ümumiyyətlə statistika göstərir ki, 7% söz, 38% səs tonu, 55% bədən dilindən ibarətdir. Yəni istənilən biznes kommunikasiyasında insanlar sənin qarşında oturan bir insanın vücuduna, onun qamətinə, onun əl gestikulyasiyalarına, onun üz mimikalarına, nə dərəcədə sərt əl hərəkətlərinə diqqət edir. Sonradan isə başlayır ki, onun sözünü dinləmək. Yəni hətta siz, mən belə biz çölə çıxdıqda biz insanlara baxanda biz başlayırıq qiymətləndirməyə də. Bu lider deyil, bu adam ekspert deyil. Mən bu adamla dostluq edərəm, eləmərəm. Və bədən dili mədəniyyətə görə dəyişirmi insanın xarakterinə, onun etik davranış tərzinə və yaxud da onun mədəni qaydalarının çərçivəsində bədən dili formalaşa bilərmi? Əla sualdır. Ümumiyyətlə var universal bədən dili, hansı ki bu doğuşdan etibarən bu hisslər demək olar ki eyni qalır. Məsələn, insan üzündə 7 ifadə var ki, bunlar demək olar ki bütün dünyada yəni eyni sevinç, kədər, aşağı yuxarı demək olar ki eynidir. Amma sözsüz ki interkontinental olaraq yəni insanların bir multikultural semantikası var. Demək olar ki insanların ölkələrin özünə məxsus bədən dilləri ola bilər, amma bu ümumi kontekstdə dəyişmir demək olar ki. Yəni bir İtalyan əgər bu formada hərəkət edirsə, sən başa düşürsən ki, bu çox spesifik bir dildir. Amma ümumilikdə bir İtalyan və ya bir İspan hansı bir aqressiv bədən dili nümayiş etdirəndə, eyni il Azərbaycanın da həmin ifadə edir. Yəni ölkənin özünə məxsus hansısa bir gestikulyasiyaların olması bu ümumi kontekstdə dəyişmir. Bu demək olar ki qalır. Çünki bir məqam var, o gün bu mövzu ilə bağlı bir yerdə bir müsahibə verirdim. Bədən dili bizim doğuşdan ana ilə uşağın münasibəti ilə başlayır. Yəni biz doğulanda bəlli bir yaşa qədər danışa bilmirik və ana öz övladını bədən dili ilə başlayır anlamağa. Onun ac olmasını, onun soyuq dəyməsini, onun ümumiyyətlə nədən xoşlandığını, xoşlanmadığını, yəni ilk olaraq bədən təması ilə başlayır. Yəni bizim analarımız, yəni ən yaxşı bədən dilləri uzmanı deyə bilərik. Çünki bu doğuşdan onlara genetik olaraq, yəni ilahi tərəfindən verilmiş bir kodlardır ki, onlar onu ölçə bilirlər. Yəni bir ata uşağın 3 aylıq uşaq nəsə sıxılanda biz bilə bilmərik misal. Çünki bu nə istəyir? Səbrimiz bəzən çatmır. Amma bir ana onun əlinin qarnına tutmasından, boğazına tutmasından və yaxud digər bir hansısa gestikulyasiyalar. Hətta rahatlığı olmayanda belə uşağın özünün o uşaq danışa bilmir, amma anamız nə edir? Bizi o hərəkətlərlə bizi izah edib ki, və yaxud da bizi rahatlatmaq üçün o bədən dili çox effektiv olur. Çünki bu bizə verilmiş bir lütfdür. Çünki biz natiqi heyvan sayılırıq da, yəni danışan heyvan belə deyək də sinifindənik və bizim beynimizdə də yəni eyni mövzular canlanır. Tutaq ki siz evinizdə oturduqda, yəni tutaq ki saat 11-12-də oturduqda birdən-birə anında işıqlar sönəndə siz ilk növbədə nə edirsiniz? Birinci donursuz, sonra fikirləşirsiniz ki, hara gedim, harda yandırım, hardan söndürüm və yaxud tutaq ki əgər bir sual verir ki, işıq niyə söndü və yaxud da bəli, və yaxud birdən bir od gördükdə nə etməlisiniz?
siz qaçmalısınız, donursunuz və ya üstünə gedəcəksiniz, su tökəcəksiniz. Eyni ilə heyvanlarda da belədir. Məsələn, onlar ilk təhlükə gəlində donurlar və ya qaçırlar və ya hücum edirlər. Bu insanın beyninin limbik beynindən ifraz olunmuş 3F-dir. Yəni freeze, flight and fight. Yəni demək odur ki, biz doğuşdan etibarən bizim beynimizdə formalaşmış, bizə kodlar da verilmiş bir bədən dili simptomları var ki, bizdən asılı olmayaraq biz bunları ifadə edirik. Əla. Və bizə bir sosial mediadan sual gəlib. İndi o sualın cavabını reklamdan sonra deyəcəyik. Mənim də suallarım var. Təbii ki, Anar müəllimə. Bugünkü mövzumuz çox maraqlı mövzudur və bədən dilinin biznesdə rolundan danışırıq. Dəyərli dinləyicilərimiz, siz də fikirlərinizi bizə göndərməkdə davam edə bilərsiniz. Bizim WhatsApp nömrəmiz 099 810 33-də həm yazan, həm də səsli mesaj göndərə bilərsiniz. Araz FM-in Facebook səhifəsindən də canlı yayımlanırıq. Bu kameralarda bizi çəkir. Fikirlərinizi oradan da yaza bilərsiniz və digər sosial media səhifələrimiz var ki, orada yaza bilirlər. Amma canlı sırf hazırda Araz FM-in Facebook səhifəsindən də həm bizim dəyərli qonağımızı görə də bilərsiniz. Bu gözəl danışan qonağımız kimdir bilmək istəyirsinizsə, baxın canlı yayımıza gəlmə imkanınız var. Əli bəy yazmışdı ki, ən çox istifadə etdiyimiz bədən dili hansı jestdir? Adətən bizim bu yaxınlarda da bir nəfərlə görüşdükdə mən ona bu mövzunu xatırlatdım. Adətən biz insanı dinləyəndə çox belə qaşlarımızı çapıb bu formada bir dinləməyimiz var. Yəni bu formada bir dinləməyimiz var. Sanki biz diqqətimizi bir yerə cəm edirik, amma qarşı tərəfdə hansı fikri yansıdırıq, qarşı tərəfdə hansı ab-havanı ötürürük mövzusu var da. Çünki sən öz beynində belə deyək də Stanford, Oxford bitirmiş bir ekspert ola bilərsən. Sənin evində bir neçə milyon ola bilər. Amma sən hansı ab-havanı ötürürsənsə, sən osan. Çünki bizim belə bir şansımız yoxdur. Çıxaq buradan radiodan çölə və bir-bir insanlara yaxınlaşaq deyək ki, bax bilirsiniz mən radio aparıcısıyam, mən güclü insanam, mənim savadım falan və yaxud mən deyə bilmərik də ki, mənim həyatımda 5 dənə maşın var və s. Bizi necə görürlərsə, elə də dəyərləndirirlər. Bizi dəyərləndirənlər kimdəndir? Övladlarımız, anamız, atamız, həyat yoldaşımız, dostlarımız. Yəni biz hər saniyə qiymətləndiririk və biz dinlədikdə belə qiymətləndiririk ki, bu adam bizi necə dinləyir. Yəni bəyin sualına belə cavab verək ki, çalışmaq lazımdır ki, üz mimikalarımızla biraz az oynayaq. Yəni qarşı tərəfə pozitiv enerji götürməsi üçün, yəni konflikt ab-havalı, yəni sizə indi göstərəm, bu ab-havalı, ümumiyyətlə sinədən yuxarı əl davranışlarını ümumiyyətlə aşağıdan saxlamağımız qarşı tərəfdə pozitiv bir ab-hava formalaşdırır. Ruscasında gözəl bir söz var, deyirlər pozitiv kusiya, damaqda dad qalma deyirlər. Bəli. Biz özümüzdən sonra elə bir ab-hava buraxmalıyıq ki, ətirimizin, yəni insan ətirinin, yəni dadı getməsin. Qoxusu getməsin. Wow, mən həmin adamdan yenə söhbət etmək istəyirəm. Bu ifadəni işlətdikdə həmin insan hansı məhsulu satarsa, hansı mövzu ilə bağlı xitab edərsə, o insanın qəbullanma şansı daha çox olacaq. Yəni sən ola bilər bir Apple məhsulu satarsan da, yəni dünyaca məşhur bir brendin adını demək olar. Yəni dünyaca məşhur bir brendə satarsan, amma onun təqdimatını elə cılız, elə balaca, elə formada edərsən ki, yəni məhsulu almamaq istəyi insanda əmələ gələ bilər. Halbuki yəni insanlar böyrəyin satar, həmin məhsulu alır. Amma sən onu təqdim eləməyin, səni dinləyən adamda elə bir enerji buraxarsan ki, həmin adam səndən onu almaq istəməz. Və yaxud buyurun. Deyim, cümləni tamamlayın. Bu baxımdan gestikulyasiyaları daha çox sinədən aşağıda, üz mimikalarına daha çox az oynama. Yəni bu ehtimal verir ki, sizi daha yaxşı qəbul edəcəklər. Bəli, tamamilə doğrudur. Amma mənim bəzən biz gedirik, olduğumuz yerdə mənfi rəylərlə qarşılaşa bilərik və yaxud da qarşılanma istədiyimiz kimi olmaya bilər. Amma sonra çölə çıxanda və yaxud da ki, bu işi bitirəndə və tədbirdə olanda elə hal olar bir şey və yaxud da bir şirkətə gedirik və ya bir görüşə gedirik və çıxanda artıq onun bir əməkdaşı bizə gəlib yaxınlaşa bilər və yaxud da bu hallar baş verə bilir, çox normaldır. Müəllimə fikir verməyin, yaşı çoxdur, biraz o cəhətdən fikri fərqli oldu, onun məsələn bədən dili daha belə bildiğiniz kimi qaşqabaqlı və hər zaman o fikri sanki ondan danışmaq istəmirsən. Nə mənim fikrimə gəlir? Bu bədən dili mənə görə yaşa görə də fərqlidir. Yəni uşaqların bədən dili böyüklərindən fərqlənir. Hətta böyüklər özləri də bəlkə bir neçə kateqoriyaya ayrılır. Yaş baxımından, indiki misal üçün deyirik, Z nəslinin düşündüyü necə fərqlidirsə onların bədən dili də indi alfa nəsli gəlirdi, hansı ki növbəti bizi o məqam gözləyir, bəli. Yəni bu kimi nüansları nəzərə alaraq indi uşaqlar bildik, təbii ki, uşaqların
ağlama tempi ilə və yaxud da gülmə tempi ilə biz eyni gülə bilmərik. Uşaq kimi sevinə də bəlkə bilmərik. Amma bizim sevincimiz sevinsək belə uşaq kimi görünə bilər. Amma bədən dili böyüklərlə uşaqlar arasında bir fərq qoyanda və böyüklərdə bu yaş kateqoriyası bir fərqi varmı? Məsələn, bayaq dediyimiz bir nümunədə ağsaqqaldır, yola verək. Yəni onun baxışı odur, onun bədən dili odur. Mən bunu yaşa yox, xarakterə bağlayardım. Çünki yaş məsələsi ola bilər ki, bir 55 yaşında bir fərd çox belə həcmli, çox belə ab-havası pozitiv olan bədən dili nümayiş etdirə bilər və yaxud 55 yaşında bir insan, yəni 22 yaşındakı kimi uşaq kimi belə deyək də gənc kimi bir özünü mövqələndirə bilər. Bu yaşla bağlı yox və yaxud 22 yaşında bir gənc özünü çox samballı, çox ağır batman deyirlər də, o ağır batman formatında özünü mövqələndirə bilər. Bu yaşla yox, biraz xarakterlə bağlı. Amma burada çox şad xəbərim var. Şad xəbər odur ki, bədən dili tənzimlənir. Bədən dili düzəlir. Yəni hətta sual verirlər ki, mən necə düzələ bilərəm bundan sonra? Bədən dili bir gündən 6 aya qədər dəyişə bilər. Yəni mən bir günə də dəyişən insan görmüşəm, 3 həftəyə də dəyişən görmüşəm, 4 ay, 5 ay da görmüşəm. Hansı ki insan özü ilə çalışıb, mən özü üzərində çalışıb sözünü sevmirəm, özü ilə çalışıb. Özü ilə çalışıb və özünü tənzimləyib, rəndələyib özünü və nəticə etibarilə görüb ki, artıq fərqli formayam və çox maraqlı möcüzə harda baş verir Rüfət bəy? Möcüzə oradadır ki, insanın forması dəyişdikcə məzmun da dəyişməyə başlayır. Yəni sənin forman daha ağır. Ağır dedikdə bu ləng mənasına gəlməsin. Ağır dedikdə ekspert. Yəni siz bir insana baxanda deyirsiniz ki, bu adam liderdir, yoxsa lider deyil. Çünki bir intelligensiyaya baxdıqda, məsələn 20-ci əsrin əvvəllərində intelligensiya dövrü vardı. Baxsaq, intibah dövrü insanlarına baxdıqda, onlarda bir ekspertlik havası var. Yəni onlarda bir həcmli oturuşlar, həcmli davranışlar, üz mimikaları ilə oynamama həvəsi. Yəni bu mövzular insana bir güvən hissi verir. Yəni bu baxımdan bu məqamı insanlar öyrənməyə meyilli olur. Yəni bunun ilk dadını gördükdə insan əvvəlki anar, əvvəlki Rüfət olmaq istəmir artıq. Çünki biz video təhlil edirik insanı, deyirik ki, bax, bu sənsən X1 anar adını deyək də. Bu anar video sənə bənzəyən bir anardır. Bu sən deyilsən artıq, çünki bu videodakini dəyişmək olmur, amma sənə dəyişmək olar. Bax, bu anar səncə ekspert yoxsa ekspert deyil? Deyir ki, ekspertdir. Və yaxud deyir ki, bu anar, bu şəkildəki anar, videodakı anar, səncə nə qədər maaş alır? Adam baxır, normalda tutaq ki, bir 10.000 maaş alır, deyir ki, bu videodakı anar 350 manat oxşuyur. Çünki kənardan sən hansı ifadəni verirsən vacib olan odur. Sənin cibindəki, evindəki məbləğ deyil. Sən kənardan 350 manatlıq ab-hava verirsənsə, dostum, sən 350 manatlıq görsənirsən. Yəni bu, sənin evindəki milyonluğun heç bir əlaqəsi yoxdur. Amma tərs sual verirlər. Biz Moskvada onda Roskosmosdan bir əməkdaş var idi. Biz həmin şirkətə orada master-class keçirdik. Belə bir sual verdilər ki, nə çox insan var ki, onların kinetik intellekti və kinetik imicləri yerində deyil, amma milyonu var. Nə otura bilir, nə dura bilir. Həcmsiz, belə kiçik. Yaxşı tərs sualdır. Yaxşı sualdır. Bu sual biraz düşündürdü. Amma şükür ki, biraz necə deyim, həyat təcrübəsi və suala cavab tapdı. Direkt dedim ki, bəs baxın, dostum, o bu 1 milyonu bu bədənə rağmen qazanıb. Amma onun bədən dili daha yerində olsaydı, onun indi 1 milyonu varsa, ola bilərdi 3 milyonu. Yəni o buna rağmen 1 milyona sahibdir. Amma bu daha da tənzimlənərdisə, nələrə sahib ola bilərdi. Çünki biz Moskvada oxuduqda nə qədər insanlar görürdük ki, belə o qızıl sepli, mepli, belə deyək də, o sahibkarlarda, o insanlar gəlirlər, müraciət edirlər ki, mən bu olmaq istəmirəm artıq. Mənim pulum var, amma mən cəmiyyətdə qəbullanmıram. Məsələn, mənə adətən belə də suallar verirlər sahibkarlar ki, mənim şirkətim var, əməkdaşlarım var. Məni tituluma görə hörmət edirlər, bilirlər ki, mən bu şirkətin sahibiyəm. Amma mən gözlərdən oxuyuram ki, mən qəbullanmıram. Yəni məni lider kimi yaxşı mənada üz istəmdə yola verirlər. Çox gözəl ifadə verirlər. Birə-bir ifadə elədiniz. Hətta ya ağlıma gəlmirdi o söz. Yəni məni yola verirlər də. Yəni ki, maaş alıram, da müdir də neyniyək də, mən başqa əlacım yoxdur. Başqa əlacım yoxdur da, çünki ayın sonunda alacağım bir məbləğ var. Yəni bundan o tərəfə gedə bilmirəm.
Bu məsələdə bizim sahibkarlarımız artıq yavaş-yavaş bu mövzuya önəm verməyə başlar. Bu məni sevindirir. Çünki bu yaxınlarda da Bakı Musiqi Akademiyasında, konservatoriyada orada bir saatlıq seminar, 2 saatlıq seminar verdim. Orada olan müəllim və tələbə heyətinə. Hətta orada belə biz göstərdik ki, musiqi davranışında belə musiqiçilərin belə bədən dilləri çox önəmlidir. Yəni təkcə sahibkar biznes məsələsi deyil. Yəni hətta alətlə təmasda bədən dilinin vacibliyi. Bəli. Biz orada bir Sting nümunəsi göstərdik ki, Sting hər zaman gitarada ifa etdikdə gitaraya və yaxud auditoriyanın çiyinlərini yox, auditoriyanın gözünə baxır və o bu təması çox gözəl qurur insanlardan və onun qəbullanma faiz nisbəti böyüyür. Bəli. Həm də musiqiyə də bir ritm gətirə bilir. 7357 xoş sözləriniz ilə təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. İndi biz yenidən reklama keçəcəyik, amma qısa bir fikir öyrənmək istərdim ki, bayaq dediniz ki, özü ilə çalışmaq, yəni öz üzərində çalışmağı özü ilə çalışmaq. Nə fərq var bunun üzərində? Öz üzərində çalışmaq biraz özünün üzərinə, yəni dominantlıq, yəni yuxarıdan aşağı. Mən hətta öz övladları ilə belə çalışdığım, deyirəm ki, övlad deyirlər, övladın üzərində işlə, yəni uşağın üstündə işlə. Yəni uşağın üstündə işləmək bu bərabərsizlik ab-havası yaradır. Amma uşaqla çalışdıqda, yəni hətta mən sizə belə nümunə, belə var, bir də var ki, belə. Bu format daha ab-havanı, belə deyək də, ahəngli ab-hava verir. Belə ki, psixoloji gərginlikdən uzaq olur. Və bədən dilindən danışdıq. Anar müəllim istərdik ki, bu göz kontaktı, bəzən bu göz kontaktının vacib olduğu bildirilir. Siz ilk saatlarda dediyiniz kimi, bəzən iş adamları, şirkət rəhbərləri də vacib görüşlərdə belə tet-a-tet üzbəüz görüşə üstünlük verirlər və bu əl hərəkətləri, göz kontaktı çox önəmli məqamdır. Və göz kontaktının bu bədən dilində və biznesin rolundakı bir dərəcəsini bilər və bir də bəzən olur ki, bir insanla danışırıq və görürük ki, fikir bildirmək istəyir və o fikirdə yalan var, amma göz də qaçır üzəri. Yəni göz kontaktından başlayır qaçırmağa və bu kontakt qaçması, məsələn, mən onun insan psixologiyasını çox yaxşı bildiyimdən və göz kontaktının itməsi məsələsində mən həssaslıqla yanaşıram və artıq o məsələlər məndə ayrıca bir inamsızlıq yarada bilər. Bu doğru inamsızlıq yaradır, yoxsa necə? Okey, sizə belə bir şey desəm ki, elə bir bədən dili yoxdur ki, o bədən dilinə baxıb demək olar ki, insan yalan danışır. Belə bir dünya yoxdur. Bunu buradan eşitmiş olsun insanlarımız, yəni bizi dinləyənlər. Ümumiyyətlə, elə Pinokyo effekti deyirlər də, elə bir bədən dili yoxdur ki, o bədən dilinin nümayişkarənəsi, nümayiş olunması, əks tərəfdə belə bir qənaət gətirsin, çıxartsın ki, filan kəs 2 dəfə burnunu qaşıdı, 3 dəfə qulağına əl vurdu, 4 dəfə gözünü qaşırdı. Bu yalan danışır. Və yaxud qollarını çarpazlaşdırdı. Mən bu yaxınlarda öz podkast kanalımda da və efirlərdə də bu qolun çarpazlanmasının heç bir formada bloklama demək olduğunu bildirmişəm ki, bu bloklama deyil. Yəni bu hərəkət efirdən də bizi görmüş olsunlar. Yəni bu bloklama deyil, bu sadəcə özünə bir qucaq verib sakitləşmə ab-havası verə bilər. Mən çox sevdiyim bir belə də 2 hərəkətdən biridir. Biri belə olmağımdır ki, bunu hətta mənə dəfələrlə deyiblər ki, bu rahatlıq əlamətidir. Yəni qarşındakına danışığa tam rahatsan və tam hazırsan. Yəni bunu bəzən deyirlər ki, müdafiə edirsiniz və yaxud bunun heç əlaqəsi yoxdur. Heç siz fikir versəz, bu hərəkəti, yəni qol çarpazlanmasını insanlar adətən ictimai yerlərdə edirlər. Yəni evdə heç vaxt özünüzün də bir yaddaşınıza bir stimul eləsəz, qayıtsaz, görəcəksiniz ki, evdə bu adətən bu hərəkəti etmirlər. Yəni bu sakitləşdirici bir hərəkətdir. Göz təmasına gəlmiş olaq. Göz təması vacib məsələlərdən biridir. Ən əsası da biznes görüşmələrində. Ümumiyyətlə, siz baxın ki, bir oğlanla bir qız tanış olduqda onları birləşdirən ən birinci məqam onların göz təmasları olur. Və onlar nə edirlər? Göz təmaslarını uzadırlar. Və uzatdıqca da onların bir-birinə bağlanma ab-havaları daha çox almağa başlayır. Yəni bunu bu kontekstdən çıxardaq, keçirdək indi biznes kontekstinə. Biznes kontekstində də siz bir sahibkarla, bir biznes belə deyək də idarə edicisi ilə danışdıqda çalışmanız lazımdır ki, göz təmasınızı zilləmə ab-havasında deyil də yumuşaq formada onunla göz təması qurasınız. Əlbəttə ki, danışdıqda onun belə deyək də 2 qaş arasına glabella deyirlər. Glabella dairəsinə baxdıqda onda biraz onun komfort zonasını biraz belə deyək də biraz ona komfort zonası vermiş ola bilərsiniz. Amma zamanla glabella və zamanla göz təmasını qurmaq insana xoş təəssürat verəcək. Amma tərs sual çıxır adətən ki, yaxşı mən gözümü qaçırdıramsa bu deməkdir ki, mən yalan danışıram.
Və ya da diqqətlə dinləmirəm. Diqqətlə dinləmirəmmi? Xeyr, əsla. Belə bir dünya yoxdur. Yəni siz mənə tutaq ki, indi sual versəz ki, trigonometriyadan sual versəz və ya nəsə bir qeyri-adi bir mövzudan sual versəz, mən gözümü qaldırıb bu formada düşünməyim. Bu sadəcə məni düşündürür. Bu o demək deyil ki, mən nəsə uydurum. Amma bu ifadə də gəlib çıxa bilər ki, bəlkə də mən nəsə uydurum. Amma bizim yaradışlığımız o qədər mükəmməldir ki, biz müxtəlif detektorlarla, müxtəlif ölçü vasitələri ilə və ya təcrübə ilə biz heç bir insana o belə deyək də o markanı etiketi vura bilmir ki, bu adam yalan danışır. Yəni mən indi dediyim kimi mən güc strukturlarından da müraciətlər olur, danışırıq bu mövzularda. Ümumiyyətlə beynəlxalq sizə suallar çox gələr. Beynəlxalq protokolları da öyrənirik və görürük ki, hətta beynəlxalq antiterror mövzularında, belə dindirmələrdə falan mövzularında siz hansısa bir ekspertlər heç vaxt gözün qaçırılmasına, yəni belə bir etiket vura bilmirlər ki, yəni bu adam mənə yalan danışır və yox. Bir çox komponentlər üst-üstə gələrsə, siz bir adam haqqında o qənaətə gələ bilərsiniz ki, bu adam həyəcanlıdır və bu adamı nəsə narahat edir. Amma bərabər də qoyub deyə bilmirsiniz ki, bu adam yalan danışır. Coşqun bəy bizə yazıb ki, filmlərdə mən ən çox bu bədən dilini görürəm. Qurtlar Vadisində olan o jestlər, mimikalar hələ mənim yadımdan çıxmayıb. Ümumiyyətlə filmlərdə aktyorlar bu bədən dilində necə istifadə edirlər və bunun bizə təsiri? Məncə aktiv istifadə edirlər. Yəni bu yenə deyirəm, bu filmin janrından asılıdır. Əlbəttə bədən dilinə aid Tell Me a Lie adlı Paul Ekmanın kitab əsasında çəkilmiş bir serial var. Dünyada ən çox izlənilən seriallardan biridir. Bir çox insanlar da baxıb. Amma dediyim kimi, hətta o filmə baxdıqda belə siz anlayırsınız ki, yəni net bir fikir söyləmək olmur. Əlbəttə aktyorlar, onlar yəni hazırlanmış bir ssenari üzərindən işləyirlər. Amma biz danışırıq bizim spontan, yəni həyatımızda. Yəni biz buradan çıxdıq, hansısa bir situasiyadan qarşılaşırıq. Yəni həmin situasiyada biz necə edirik? Bəyək, misal üçün, biz efirdə mənim əlim dəydi, suyu dağıtdım stolun üstündə, düzdürmü? Yəni mən bu formada atlansaydım stakanın üstündə ki, ay su dağıldı, bu göstərəcəkdir ki, mənim ekspertlik dərəcəm düşür aşağı. Yəni biz bir suyun dağılmasına təhammül edə bilmiriksə, bir hansısa bir situasiyaya təhammül edə bilmiriksə, biz sabahları biznesdə 50 min, 100 min, 500 min itirdikdə də eyni formada atlanacaq mövzunun üstünə. Yəni biz emosional bağımızı, emosional balansımızı həmişə rəvan saxlamamız lazımdır ki, yəni bizi canlı yayımda görənlər indi görəcəklər ki, su dağıldı, iki bəy buna reaksiya vermədi. Suda da dağıldı, sildik getdi. Çünki bu digər mövzularda da var. Məsələn, müraciət edən sahibkarlar, CEO-larda da belə bir də görürsünüz ki, mən simulyativ bir situasiya yaradanda nəsə əlindən düşür və ya mənim əlimdən düşür və ya onun əlindən nəsə düşəndə mən onun reaksiyasına baxıram ki, həmin anda onun davranışı necədir? Yəni siz məhəlli xarakterli mövzunun üzərinə atlanarsınızsa və yaxud belə çox həyəcan, təşviş göstərərsinizsə, bu o deməkdir ki, sizlə çalışmaq lazımdır. Yaxşı fikirlərdir müəllim, baxın. Əla. Bir də daha bir özüm üçün bəzi keysləri biz də qeyd eləmişik. Sağ olsun bizim komanda uşaqlarımız da əlavələrini göndərirlər. Əl sıxmaq biznesdə nə qədər vacib sayılır? Çox gözəl sualdır. Çox gözəl sualdır. Adətən bu mövzu ilə bağlı, baxın, 2 gün bundan əvvəl bir otel və restoran şəbəkəsində təlimdə idim. Orada mənə bu sualı verdilər ki, əl sıxmaq. Adətən belə bir klişə var da, kimsə əlini belə yuxarıdan sıxır, nə bilim, möhkəm sıxır və yaxud biraz daha, məsəl üçün, sizlə bir görüşək. Bu formada bir bəli. formada, yəni daha da irəli sahiblənmək kimi. Ümumiyyətlə dominantlıq nədir? Yəni tutaq ki, mən istəyirəm ki, mən Rüfət bəyin üzərində dominant olum. Tutaq ki, bir iddiam var da. Mən o əli sıxmaqla tam tərsinə Rüfət bəy özümdən daha da itəcəm. Yəni Rüfət bəy deyəcək ki, bu nədir? Bu əlimi mənim sıxır və ya bu nə danışır? Bu nə rəftar idi mənimdir? Tam tərsinə. Yəni mən Rüfət bəyi özümə tabe etib manipulyasiya etmək istəyirəmsə, mən onunla çox yumşaq, çox rahat bir əl sıxışmam olmalı lazımdır. Amma bu belə sıxdı, Trump sayağı özünə dartdı və yaxud bu onu demə, bax fikirlərimiz necə üst-üstə düşdü. Sizin cümlənin yekunlaşmasını gözləyirdim ki, yəni Trumpın o şey edərkən o dünya liderlərindən görüşərkən özünə tərəf çəkməsi, bu siyasətdə elə anlaşılır ki, yəni mən səndən üstünəm, səni özümə dartıram, çəkirəm. Belə bir dünya yoxdur. Üstün olan insan heç vaxt onu iddia etmir. Onu göstərir. Yəni bunu belə qaba formada mən tutdum özümə dartdım və ya tutdum kimsə çiynindən sirkələdim. Bu belə deyək də etik və protokola uyğun olmayan davranışlardır. Yəni Trumpın biz bir çox belə deyək də bədən dili ilə bağlı olan mövzularını təhlil etdikdə görürük ki, yəni kimisə çiynindən tubarxaya dartması, ümumiyyətlə belə möhkəm sıxıb özünə tərəf dartması, bu belə deyək də qəbul olunan prinsiplər deyil. Amma mən bu yaxınlarda mənə görə daha çox kobud davranır. Çox kobud görünür. Yəni bir kəsi özünü ondan üstün tutmaq
tutmaq kimi görünür. Tamamilə doğrudur. Yəni mən onu real həyatda kim seçsə mən çox qıcıqlanaram. Çox qıcıq. Görürsüz necə gözəl ifadə elədiniz. Məsələn, mən bu yaxınlarda cənab prezidentlə Frank-Walter Steinmeier Almaniya prezidentinin təhlilini etdim. Düzdür, çox böyük əks-səda doğurdu. Bu mənim üçün əlavə bir motivasiya oldu. Və orada da biz analiz etdikdə görürük ki, siz nə dərəcədə özünüzü mövqələndirirsinizsə, o dərəcədə daha böyük hörmətə, daha böyük belə deyək də diqqətə cəlb olunursunuz. Məsələn, orada cənab prezidentin də belə mükəmməl bədən dili, yəni kifayət qədər onun da bu sahədə böyük bir təcrübəsi və biliyi var. Yəni bunun olması nə dərəcədə onu orada rahat, nə dərəcədə onu orada daha dominant göstərir. O bir möhkəm əl sıxmadı, nə bilim Trump sayağı özünə falan dartmadı, amma yumşaq və lider, ekspert bədən dili nümayiş etdirərək daha dominant mövqeyə çıxdı. Yəni bir növ əllə sıxışdıqda, belə deyək də, erogen zonlar deyirlər, erogen zonalara toxunmadan yumşaq əl sıxışıb geri çəkilməmiz lazımdır. Yoxsa tutaq kimisə əlini möhkəm sıxaq, öz gücümüzü nümayiş etdirək. Bu, sənin tam tərsinə sənin insandan özünə qarşı, belə deyək də, konflikt mövqeyə gətirib çıxardacaq və səninlə danışmaq insana xoş olmayacaq. Bir də indi hətta əlin isti olması vacib məsələlərdən biri. Deyirlər çox vacibdir. Yəni soyuq olanda deyir itici olurmuş. Yəni bunun önəmi varmı? Yəni əlin isti olmasının və yaxud da əlin soyuq olmasının. Bu artıq məhəlli bir xarakterli mövzudur. Yəni, bəzilər deyir ki, əllə görüşdü, çıxanda deyir ki, mənlə görüşdü, həyəcanlı idi, belə həyəcanla görüşdü, sanki məni gözləyirmiş kimi, əlimi sıxmasını gözləyirmiş kimi. Halbuki bəlkə belə yoxdur, bu adamın öz xarakteri belədir. Bəlkə bədəninin temperaturu soyuqdur elə. Heç bir əlaqəsi yoxdur mövzunun, düz deyirsiniz siz. Yəni bəlkə məsəl üçün biri deyir ki, mən adamla danışıram, o üzünü tez-tez belə bu formada qaşıyırmaqla danışanda. Bəlkə insanın üzündə allergiya var. Və yaxud kimsə burnunu bu formada 2 dəqiqədən biri edirsə, bəlkə burnunda nə bir problemi var. Biz ekspertlər olaraq bədən dili ilə bağlı hansısa bir yekun bir rəyə gəlmək istəyiriksə, biz onu müşahidə edirik və kompleks nəticəsində hansısa bir qənaətə gələ bilərik. Yəni bir və yaxud 2 davranışdan biz bir insan haqqında fikir yürüdə bilmərik. Trumpdan danışmışkən, bizim prodüser dostumuz da bizim yadımıza saldı. Səhv etməsə o görüntü var, bəli. Trumpın bir əl çiyninə vurur. Səhv etməsə Birləşmiş Ərəb Əmirliklərinin şahzadəsi idi də. O video var. Əslində sən demə qanundan ona ümumiyyətlə o formada toxunmaq olmazmış. Trump belə toxunur ona və o həmin sosial mediada çox yayılmışdı ki, Trumpın etdiyi hərəkət deyildi. Sən bilirsən ki, buna toxunmaq olmaz, niyə toxunursan? Yəni bunu sanki hətta qıcıqlandırmaq kimi bilərəkdən etmişdir. Manipulyasiya elementləri var. Əlbəttə dediyim kimi siyasi arenada bir çox şeylər bu mövzuları biz gözləyirik. Məsələn, hətta Macronla danışdıqda belə və ya Zelenski ilə danışdıqda belə biz görürük ki, Trumpın ona hətta dürtməsi kimi var. Yəni axırıncı dəfə ondan öncəkində Amerikada heç masaya qoymadı. Yəni bu arada məsələn axırıncı dəfə mən bir kiçik də olsa bir qrafik bir dizaynla qeyd etmişdim. Yəni axırıncı dəfədə yəni Zelenskinin daha dominant duruşu və dominant mövqeyi var idi nəinki Trumpın, amma ondan öncə yəni Oval yəni sarayda keçirdiyində də yəni Zelenskini çox belə mənfi bir obraza gətirib çıxartmışdı orada. Çox təəssüf. Bəli, amma axırıncı görüşdə yaxşı idi. Axırıncı görüşdə yaxşı idi. Bir dinləyicimiz zarafat formasına yazıb təbii ki, deyir əli qızdırıb görüşmək lazımdır. Deyir, əgər bir adamın deyir əli soyuqdursa, həqiqətən də onun nə günah var ki, bunun insanın dəfələrlə çevrəmizdə olan dostlar var ki, görüşürük. Sizdə də əl soyuq olur. Bax, Madinə xanım da deyir ki, mənim özümün əlim soyuq və yaxud da ki, əksərə bəzən olur ki, əli tərli olur, isti olur. Və bəzən onu elə insanlar var ki, onu necə qəbul edirlər ki, bu əlin silməyib gəlib mənlə görüşür. Amma başa düşmür ki, bunun yəni fiziologiya, yəni bunun öz sağlam belə bədən forması elədir, əl forması elədir. Bəzən elə insanlar var ki, görürük ki, qalan yerdə üz nahiyəsində tərləmə olur və yaxud da ki, burun nahiyəsinin sağ və sol cinahlarında tərləmə olur. O həmin dostumuz vardı bir dəfə, həmin xarakter vardı, getmişdi HR-la, insan resursları üzərində mütəxəssislə görüşməyə. Ondan irad tutmuşdular ki, siz həyəcanlı, siz özə satış üzrə, siz necə bunu cəmaatı əsaslandıracaqsınız və bir kəslə görüşəndə bu cür tərləsəniz necə olacaq? Bu da deyir ki, mən yəni həyəcandan tərləmirəm. Mənim xarakterim belədir. Yəni mənim bu vücudum belədir. Yəni mən anatomiyam budur da. Yəni mən evdə də otursam tərləyirəm, çölə də getsəm tərləyirəm. Yəni bu adam həmin insan resursları şöbəsindən sübut etmək üçün mənfi dərəcədə şəklini çəkib burun nahiyəsinin sağ cinahlarında tərli vəziyyətini çəkib göndərmişdi ki,
Yəni mən beləyəm də, məni dəyişmək olmaz. Yəni bunu istəyirsiniz soyuq havada, istəyirsiniz buzlu havada. Bu dinləyicimiz vardı 68-53-ün. İstəyirsiniz əli qızdırıb görüşün, istəyirsiniz qızdırmadan görüşün. Yəni bunun anatomiyası elədir. Yəni bunun yaradılışı elədir. Bunu dəyişmək olmaz. Və bu gün biz biznesdə bu bədən dilinin hər tərəfli müzakirəsini əllə görüşərkən, ümumiyyətlə əməkdaşlıq edərkən bunları toxunduq. Ən önəmli məsələlərdən biri də satış məsələsidir. Satış təmsilçiləri məsələsidir ki, o müştərilərinə o məhsul satarkən, xidməti satarkən burada bədən dilinin funksiyası necə olmalıdır? Mövzuya necə biraz mövzuya fərqli girəcəm ki, daha aydın olsun əməkdaşlara, bizi dinləyənlərə. Mən 16 ildir satışla məşğul olmuş bir insanam və Azərbaycanın ən top şirkətlərində pərakəndə direktordan tutmuş, satış direktoru, əsas satış direktoru işləmişəm və minimum əməkdaşım sayı həmişə 400-500 üzərində olub da. Və o gün sayıram hardasa bir 4-5 min artıq keçib əməkdaşlarımız. Yəni satışla işlədiyim insanların sayı. Və mən burada həm satış təmsilçisi, həm satış direktoru, həm satış menecerləri, həm area sales manager, yəni bölgə üzrə satış menecerləri və bunu da ayırıram. Və topdan satış, son 3 ildə isə topdan satışda icraçı direktor olaraq da çalışmışam və topdan satış. Bunların hamısının bir mövzusu bərabərdir, satmaqdır. Və satdıqda, mən bunu satış təlimlərində də qeyd edirəm, əgər bir şəxs birinci olaraq satışa əşyanın təqdimatı ilə başlayırsa, o satışın alınmama şansı daha çoxdur. Amma sən ümumiyyətlə satışa başladıqda özünü insana satmağa cəhd etməyə başladıqda satışın baş tutma şansı çoxdur. Ümumiyyətlə satış belə başlayır da 1-0-la başlayır. Müştəri 1-dir, sən 0-san. Satış təmsilçilərinin çoxusu 2-1 hesaba birbaşa keçmək istəyirlər. Yəni bu belə olmur, belə bir dünya yoxdur. Yəni satış necə olmalıdır? Sən əvvəlcə hesabı bərabərləşdirməlisən. Çünki o alan tərəfdir, sən satan tərəfsən. O komfortludur, sən diskomfortdasan. Və sən ümumiyyətlə birinci bir ortam yaratmalısan. Bəli. Ortamdan sonra, o münbit ortamdan sonra sənin satış etmə şansın əmələ gəlir. Yəni satışdakı işləyən insanların çoxsunun ən böyük problemi birinci qol vurmaqla istəyirlər ki, yəni 2-1 önə keçsin. Bəli, bəli. Gəlirəm indi bədən dilinə. Mən bu sahəni 2 ildə öyrənirəm və anlayıram ki, adi bədən dili ilə elmi, biliyi, vəhdət təşkil edən insanların satmaq üçün şansları daha çoxdur və onlar az cəhd eləyib sata bilirlər. Yəni bir satış təmsilçisi gələcək, məhsuldan danışacaq, o yan bu yan belə çox belə gestikulyasiya eləyəcək. Amma bir bədən dilini kifayət qədər mənimsəmiş bir insan sadəcə olaraq bir yüngül toxunuşla, yüngül hərəkətlə, yumşaq davranışla sizə elə bir eyham vura biləcək ki, siz sadəcə məhsulu götürüb gedəcəksiniz. Sizə bir misal gətirəcəm. Milandayam. Mən fashion industri, yəni moda sahəsində 12 il çalışmışam, brendlərlə çalışmışam. Milandayam, çox məşhur bir markanın mağazasındayıq. Orada master-klass keçir, satış Hansı markadır? Dolce & Gabbana brendidir. Orada bir master-klass keçir və bir İtalyan satış təmsilçisi məhsul satır. Və bir xanım girdi, kübar bir xanım, onunla işləyirlər. Xanım giyindi, zalın içərisində fırlandı, o tərəfə, bu tərəfə. Xanım nə istəyir? Son söz, last touch. Yəni ki, mənə denən ki, mən gözəl görsənirəm. Mənə bunu bildir. Sözsüz satış təmsilçisi baxdı, o yana bu yana fırlandı və bir əl hərəkəti ilə mövzunu bitirdi. Baxdı və biz indi görənlər görə biləcək, bu forma dedik və bu forma göstərdi və xanım üzünü çöndərib getdi kassaya tərəfdə. Mövzu nə idi? O bir bədən gestikulyasiyasının ona nə dərəcədə əsrarəngiz, nə dərəcədə bir füsunkar bir xanım olduğunu ona eyham olaraq bildirdi və xanım bu enerjini aldı ondan. Bir də var ki, xanım siz çox gözəlsiniz. Hələ çığını da biraz da üstünə vurursan, bu o deyil. Amma siz bir bədən gestikulyasiyaları ilə, əl hərəkətləri ilə, məsələn, biz Atel şəbəkəsində bu yaxınlarda mən təlim keçdim, orada necə məhsulu təqdim etməyi biz onlara biraz göstərdik və o master-klass keçdi və insanlar anlayır ki, mövzunun içərisində satmaq ümumiyyətlə çox asanlaşır. Ona görə hazırda böyük banklar, orta səviyyəli belə deyək də, otellər, restoranlar, şirkətlər, yəni satış komandası olan insanlar artıq bədən dilinə çox ciddi önəm verməyə başlayır. Bu məni dediyim kimi də şövqləndirir, məni motivasiya edir və mən də öz növbəmdə dediyim kimi həm Azərbaycanda ki satış təcrübəmi birləşdirərək, sintez edərək, bədən dili ilə sintez eləyərək onlara işləyən modellər verirəm. Yəni biri var, bu sadəcə bir teoriyadır və qulağa xoş gəlir, nə gözəl danışırsan deyə bilər. Bir də var ki, bu mövzular işləyir, nəticə verir. Yəni siz
5000 manatı 10000 manata, Bəli, 10000 manatı 50.000 50.000 manata çevirə bilirsiniz. Tamamilə doğrudur. Aha, telefon xəttində Samir bəy olmalıdır. Qonağımıza sualı var. 0206-dan zəng edib. Samir bəy, hər vaxtınız xeyirli olsun. Salam, sizi salamlayıram. Qonağımızı da salamlayıram. Təşəkkürümüzü bildiririk. Mən ki, qonağımız olan daha doğrusu elə həm də biz də dinləyici kimi qonağımız olan Anar müəllimi izləyirəm. Onun həm müxtəlif ekspertizalarını izləyirəm, həm onun müxtəlif çıxışlarını, paylaşımlarını izləyirəm. Əla. Və təşəkkür edirəm ki, belə dəyərli, professional bir insanı efirə dəvət eləmişsiniz və paylaşır öz bilişlərini. Fürsətdən istifadə edib mən də belə deyək, Anar müəllimdən çox maraqlı, məncə də bəlkə də aktual olan bir sualını vermək istəyirəm. Anar müəllim, bu idman sahəsində məsələn, idmançıların yarış öncəsi və yarış zamanı bədən dilləri nə qədər önəmlidir? Məsələn, bu istiqamətdə siz nə tövsiyələr verə bilərsiniz? Ümumiyyətlə, məsələn, bizim bu peşəkar idman klublarının bu sahəyə, məsələn, ekspert cəlb etməsini nə qədər aktual qəbul edirsiniz və ya siz nə düşünürsünüz bu sahədə? Və mən bir daha sizə təşəkkür edirəm öncədən. Yəqin ki, artıq efirdə olmayacağım sizi cavablayan zaman. Həm radioya təşəkkür edirəm ki, Araz FM-ə təşəkkür edirəm. Sizi dəvət edib sualıma cavab verdiyinizə görə və ümumiyyətlə bu çıxışlarınıza və ümumiyyətlə fəaliyyətinizə görə sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun Samir müəllim. Yaxşı sualdır. Hətta həqiqətən də bax, dedik ki, idman klublarında bax bu önəmli məsələdir. Biz görürük də, hətta fərdi döyüş növlərində və ya fərdi çox sağ olun Samir bəy, fərdi mübarizələrdə də o döyüş qabağı olur, face to face üzə gəlmələr olur. Biliyorsun döyüş idmanı MMA-də, grappling və digər idman növlərində bir də görürsən ki, döyüş növlərində gedirlər, ringa çıxma növlərində çəki olur, çəkidən sonra bir tanıtım olur da bu media üçün üzə gəlirlər. Onlar çox böyük effektlərdir. Bəziləridir ki, onun əhəmiyyəti yoxdur, bəziləridir ki, o psixoloji gərginlik yarada bilir. Buyurun. Okay. Suala görə təşəkkür, fəaliyyəti izlədiyinə görə də Samir bəyə mən təşəkkür edirəm. Həqiqətən də bu kimi mesajlar, bu kimi səhifələr aldıqda bu məni 2 qat motivasiya edir. Suala belə cavab verəcəm. Dünyaca məşhur bir bədən dili üzrə ekspert var. Adı David Matsumoto'dur. Və o uzun illər Yaponiya Judo Federasiyasının prezidenti olub. Və o müddətdən sonra o işi buraxandan sonra Paul Ekman'ın belə deyək də üz mikroifadələri ilə bağlı olan araşdırmalarını davam edir və bu dəqiqədə dünyanın məşhur universitetlərində belə deyək, müəllim olaraq, pedaqoq olaraq çıxış edir. Onun maraqlı ifadələri var ümumiyyətlə bu ilə bağlı. Ümumiyyətlə idmançıların bədən dilləri idmançı ümumiyyətlə bir kübar obrazı olması lazımdır. Çünki dediyim kimi satışda ki 1-0 insan üzür. Burada da bir idmançı, yəni güc təqdim edən bir idmançı və judoçu, boksör, karateçi, onların ümumiyyətlə bədən dilləri özü-özlüklərində biraz kübarlıq nümayiş etdirməlidir. Məsəl üçün, mən sizə bir neçə ad çəkəcəm və bu adlarda həm dünyadan, həm Azərbaycanda olan bəzi adlar çəkəcəm. Yəni siz onları gözünüzün önündə canlandırdıqda görəcəksiniz ki, insanlar kübardır, amma peşəkardır. Məsəl üçün, siz dünyaca məşhur Fyodor Yemelyanenko var. Dünyaca məşhur hazırda bizim belə deyək dövrümüzdə olan Habib Nurmagomedov var. Və yaxud bizim qara brilyantımız Rafael Ağayev var, karateçimiz. Siz baxın ki, onların heç birində ümumiyyətlə konflikt abu-havalı üz mimikaları heç vaxt olmur. Onlar hətta ən sərt mövzularda belə öz rahatlıqlarını, öz ekspertliklərini kübar formada çatdırırlar. Yəni mən dediyim kimi bir idmançı siz belə qaşlarını çaparsa, sizə qorxulu abu-hava, belə də qorxunc əl hərəkətləri, belə bu formada bir oturuş falanlar verdikdə sizdə diskomfort yaradacaq. Həmçinin məndə də diskomfort yaradacaq. Amma sən bu mövzunun uzmanısansa, sən daha çox ekspert mövqedə çıxış etməyin qarşı tərəfi səni qəbul almada çox belə deyək də müsbətə doğru gedəcək. Məsələn, siz Habib Nurmagomedovun Conor McGregorla face to face-nə baxsaz, siz görəcəksiniz ki, çox sakit formada dayanır və o birisi biraz orada atlanır, düşür, çılğınlıq edir, hətta ona təpi yatır ona. Amma bu sakitliyin qorunur və deyir ki, mən öz sözümü ringdə deyəcəm. Bəli, ringdə deyəcəm və deyir də. Və o formada da demək olar ki, belə deyək də karyerasını bitirir. Yəni, tövsiyəm ondan ibarət ola bilər ki, idmançılığınızı bədən dilinizlə vurğulamaqdansa, onu daha çox ringdə, daha çox yəni o alanın özündə nümayiş etdirməniz daha yaxşı olar. Dedim ki, mən bu yaxınlarda Bəyaq bəy dedi ki, sizi dəvət etmək digər yerlərə. Bəli, dəvət edirlər. Məsələn, mən Musiqi Akademiyasına təklif aldıqda ki, orada master klassla bağlı çıxış edim. Mən üçün biraz maraqlı gəldi ki, insanlar
necə ön düşünə bilirlər artıq. Mən orada həm musiqiçilərin musiqili alətləri və Bəli, ifa bəli. mədəniyyətləri ilə bağlı da orada qeydlərimi bildirdim. Sözsüz ki, idmançılarla bağlı daha geniş ya simpozium ya seminar formatında çıxış eləmək olar. Əla, əla, təşəkkürümüzü bildiririk. Burada ana müəllimə təşəkkür edirik. Efirimizi gözəlləşdirdiniz, rəng atdınız. Həqiqətən də bol müzakirə üçün sonunda sualım qalmışdı, amma onu bilməm, bəlkə də belə görüşəndə deyə bilərik ki, gedirsiniz bir iş görüşməsində əli cibdə görüşmək, bu kimi bədən dili nəyin əlamətdir? Çox qısa. Tövsiyə olunmur. Tövsiyə olunmur. Tövsiyə olunmur. Belə qısa deyim, demiş olum. Çünki yəni bu biraz necə deyim, qarşı tərəfə səhv mesaj ötürmə ab-havası yarada bilər. Və bəzən də xarakter də əks etdirir, deyim sizə. Bəli, yəni ki, biraz o xarakterdən dolayı da ola bilər. Təkəbbür hissi yarada bilər insanda, qarşı tərəfdə. Tövsiyə olunmur sadəcə. Tövsiyə Amma olunmur. dostla tanışla əlbəttə yəni O başqa ki, o səmimiyyət arasında olan başqadır, amma ciddi iş görüşməsində Bəli, tövsiyə olunmur. Tövsiyə olunmur. Aha. Çox təşəkkür edirəm müəllim. Mən təşəkkür edirəm. Minnətdarlığımızı bildiririk. Təşəkkürlər.